Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan almış məlumatlara əsasən 2 noyabr saat 17 radələrində radarın müşahidə dairəsində yerləşən ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif cənub-qərb küləyi əsir. Yaxın 2 saat ərzində radardan 250 kilometrlik radiusda yerləşən ərazilərdə hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir.